Bugün Qarabağ döyüşlərinin iştirakçıları Milli Məclisin qarşısında etiraz aksiyası keçirdilər. Aksiyaya səbəb isə ermənilərin Azərbaycanın işğal olunmuş Dağlıq Qarabağ bölgəsinin Şuşa şəhərində işğalçı Ermənistanın təşkil etdiyi qeyri-qanuni seçkilərin və qondarma and içmə mərasiminin keçirilməsi oldu. Onlar etirazlarında Azərbaycan dövlətinin və xalqının yanında olduqlarını, hər an döyüşə hazır olduqlarını bildirdilər və hakimiyyətdən susmalarını yox, döyüş əmrinin verilməsini istədilər. Sonda isə qeyd edək ki, aksiya polis əməkdaşları tərəfindən yatırıldı. Qarabağ başkomanda döyüş əmri versin, biz də torpaqlarımızı işğaldan azad edək. Fikrimizi bildirmək istəyirik ki, Qarabağ başkomandan bilsin ki, xalq və biz onun arxasında dayanmayındayız. Yalnız qalmayıbsa biz döyüşmək istəyirik. Ordumuzla birlikdə, dövlətimizdən, hakimiyyətimizdən birlikdə döyüşmək istəyirik. Bunu çatdırmağa gəlmişdik. Dedilər ki, bu günlər iş günü deyil, Milli Məclis deputatları bayram olduğuna görə qəbul etmirlər. Əvvəlcədən elan olunmuşdur mu bayram günləri? Bayram günləri hiç bilmirdik. Dedi yəqin ki, növbətçi deputatlar da ola bilər. Yəni bu günləri əgər xalqın birliyi üçün, xalqın arasında... Buyur. Bir dəqiqə sözünü desin. Ermənilərin gətirib ora Milli Məclis salması. Yəni bir döyücü kimi mən elə bir təqir edir. Yaklaşın lan yanlardan. İki sen de ben yürüm. Taşınıyorum bu günleri kondarma Şuşada Dağlıq Qarabağda Artsaq Respublikası yarandığına görə iddətlənmiş bir xalq, bir millət olaraq və bildiririk ki, bəyan edirik ki, dövlətimiz, hakimiyyətimiz özünü sahibsiz bilməsin. Biz xalq, bir xalq olaraq o hakimiyyətimizin arxasındayıq. Böyük əmri versin və bizlər də böyüklərdə iştirak edirik. Hara gedirik? Avtobusa, buyur, buyur, axtaq. Gəl, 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 gəl.